Çırağı haktan yanan, Nüvrağı Qorqud dededen yol alan, Sirli soraklı halk yaradıcılığı. Qalxılca dağın başına üç tonqal qala. Bir tonqal qalayanda elimiz şənliyə toplaşır. İki tonqal qalayanda basqınlardan qorunmağa yığışır. Bu indi üç tonqal görəndə hamı cütlə xışla gəlsin, bilsinlər ki, işləməyəcək. Elimizin əmanəti, yurdumuzun, ulusumuzun ziynəti, dünyanı bəziyən sənəti, xalq yaradıcılığı. Xalq yaradıcılığı, xalqımızın milli kimliyi, varlığı, keçmişi, bugünü, gələcəyidir. Hər bir xalqın tarixində xalq yaradıcılığı onun milli mənəvi dəyərlərinin və dünya görüşünün, təşəbbüskarlıq və novatorluğunun təzahür formalarından biridir. Bu baxımdan xalq yaradıcılığının əsrlər boyu yaranan mənəvi və maddi mədəniyyət dümnələrinin öyrənilməsi, ənənəvi sənət sahələrinin dirsəldilməsi, onların geniş şəkildə tətbiq və təbliğ olunması mühüm əhəmiyyət kəsb edir. Tarixi, mədəni və bədii irsimizin daşıyıcısı olan Azərbaycan xalq yaradıcılığı da qədimdən mədəniyyətimizin ayrılmaz bir hissəsi olaraq yaşadılıb və əsrlər boyu formalaşaraq, inkişaf edərək günümüzə gəlib çatıb. Azərbaycanın qədim Naxçıvan torpağında yayılmış el sənəti nümunələri də böyük və zəngin bir tarixi mərhələni mədəni inkişaf dövrünü əhatə edir. Qədim sivilizasiya və müasir mədəni inkişafa layiqli töhfə olan bu yaradıcılıq nümunələri xalqımıza xas milli xüsusiyyətləri və xarakteri, adət-ənənələri, həyat və məişət tərzini özündə cəmləşdirərək müasir dövrdə parlaq şəkildə nümayiş etdirir. Xalq yaradıcılığımız öz kökünü ən qədim dövrlərdən götürür. Naxçıvan Muxtar Respublikası ərazisində aparılmış arxeoloji qazıntılar xalq yaradıcılığının mühüm qolu olan el sənətkarlığının 5-7 min illik inkişaf dövrü keçdiyini sübuta yetirir. Qədim xalq sənətkarlığının mühüm sahələrindən olan dulusçuluq Naxçıvan şəhərində eradan əvvəl 7-6 min illiklərdə yaranıb. Eneolit dövründən başlayaraq dulus saxlarında gil qab hazırlanması və xüsusi kürələrdə bişirilməsi geniş yayılıb. Naxçıvan eyni zamanda dünyanın ilk metal işləmə ocaqlarından biri olub və Naxçıvanın zövqlə hazırlanmış müxtəlif məişət əşyaları və zərgərlik məmulatları dünyada böyük şöhrət qazanıb. Naxçıvanda toxuculuğun, boyaçılığın və ipəkçiliyin inkişafı tarixən milli geyim mədəniyyətinin də formalaşmasına şərait yaradıb. Bu sahələr Naxçıvanda daha qədim dövrlərdən yaranıb, təbii coğrafi şəraitə uyğun olaraq formalaşıb, inkişaf edib, hər əsrdə özünə məxsus milli cəhətlərlə daha da zənginləşib. Ənənəvi xalq bayramları, Novruz və Xıdır Nəbi mərasimləri Azərbaycan folklorunun zənginliyini nümayiş etdirir. Yurdumuzun qədim sakinlərinin, əcdadlarımızın dünya görüşünün, bədii estetik təzahür forması olan folklorun, musiqi və rəqs sənətinin ən qədim qaynaqları eramızdan əvvəl 4-1 minilliklərə aid olan Gəmiqaya təsvirində, Avesta və Kitabi-Dədə Qorqud kimi qədim qaynaqlarda öz əksini tapıb. Dünyanın ən qədim kollektiv ifa növlərindən olan Azərbaycan xalq yallıları xoreografiya, instrumental və vokal musiqisini özündə birləşdirən nadir yaradıcılıq nümunəsidir. Qeyd edək ki, xalq yaradıcılığının qorunub saxlanılması və inkişaf etdirilməsi, xalq sənəti nümunələrinin, milli mətbəxin, folklorun, milli rəqs və mahnı sənətinin daha da geniş,
sistemli şəkildə təbliğ olunması, böyüməkdə olan gənc nəslə milli mənəvi dəyərlərin aşılanması məqsədi ilə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri 2009-cu il fevralın 7-sində Naxçıvan Muxtar Respublikasında Xalq Yaradıcılığı günlərinin keçirilməsi haqqında sərəncam imzalayıb. Bu isə unudulmaqda olan milli mənəvi dəyərlərin yenidən xalqımıza qaytarılmasında mühüm rol oynayır. Artıq dövlət proqramının icrası istiqamətində ötən müddət ərzində bir çox işlər görülüb, folklor kollektivlərinin və xalq teatrlarının fəaliyyəti gücləndirilib və geniş tədbirlər təşkil olunub. Son illərdə Muxtar Respublikada milli geyimlər, yaradıcı əllər, istedadlı uşaqlar, Naxçıvan çörəkləri, plov, yallı və kətə kimi festivalların, o cümlədən xalq yaradıcılığı sərgisinin keçirilməsi milli mənəvi dəyərlərimizə diqqət və ehtiramın ifadəsi kimi böyük rəğbətlə qarşılanır. Həyata keçirilən tədbirlərin davamı olaraq mayın 29-da füsünkar təbiətə malik, gözəlliklər məskəni olan Batabat yaylağında Xalq Yaradıcılığı günü təşkil olunub. Salam hörmətli tədbir iştirakçıları. Adımızı tutub yolumuzu gözləyənlər. Sizləri rayonumuzun füsünkar təbiət mənzərələri ilə zəngin, gözəl turizm bölgəsi olan Batabatda salamlayır. Hoş gəlmisiniz deyirik. Bugün Şahbuz rayon üzrə hakimiyyətinin təşkilatçılığı ilə keçirilən Xalq Yaradıcılığı günündə sizlərlə birlikdə. Xoş gördük, köçlü köməzli ellərimiz, obalarımız. Yoxcan qoxulu, doxcan yuxulu dağlarımız. Güllü tisəkli, bol bərəkətli yaylaqlarımız. Kəşliyi səkərdaşlarımız, qıvrım qayalarımız. Uzağı bilməsək, keçmişi bilməsək, özümüzlə götürüb gətirməsək, nə gələcəyimiz olasıdır ki? Xalq yaradıcılığı deyəndə 100 ilin, 1000 ilin adət-ənənələri yada düşülür, xatırlanır. Məlum olduğu kimi, Naxçıvan Muxtar Respublikasının Ali Məclisi sədrinin Xalq Yaradıcılığı günlərinin keçirilməsi haqqında 2009-cu il 7 fevral tarixli sərəncamından sonra rayonumuzda Xalq Yaradıcılığı günləri keçirilir. Bugünkü tədbirimizdə də milli dəyərlərimizdən ibarət nümunələr səsləndirilir. Milli musiqimizə aid xalq mahnı və rəqsləri ifa olunacaq. Bugün Şahbuz rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Muxtar Respublikamızın gözəl güşələrindən olan Batabat yaylağında 28 may müstəqillik gününə həsr olunmuş Xalq Yaradıcılığı günləri keçirilir. Xalq Yaradıcılığı günlərinin keçirilməsində məqsəd xalqımızın milli adət-ənənələrinin, xalq yaradıcılığının yaşadılması və təbliği ilə əlaqədardır. Bugün bu Batabat yaylağında təşkil olunan bu tədbirdə xalqımızın adət-ənənələrindən, tarixindən süzülüb gələn folklor nümunələri, milli mətbəx nümunələri nümayiş olunur. Ailə təsərrüfatı məhsullarının sərgi satışı təşkil olunmuşdur. Demək olar ki, bu tədbirin keçirilməsində həm də turizmin təbliği istiqamətində də nəzərdə tutulmuş bir tədbir kimi qeyd eləmək olar. Gələcəkdə də çalışacağım ki, bu tür tədbirləri daha çox keçirilməsinə nail olunsun. İlk dəfədir Naxçıvana qonaq gəlmişik, çox xoşumuza gəldi, həqiqi mənada səliqəli, təmiz, baxdıqca adam baxmaq istəyir, təəssüratlarımız o qədər çoxdur ki, danışmaqla bitməz. Torpağa ta yok canlar, ta yok canlar. Mello buldum
bugünkü tədbirdə Şahbuz rayonunun hər tərəfindən, hər ərazisindən olan məhsullardan istifadə olunubdur. Doğrudan da Şahbuz rayonu füsunkar təbiətə malikdir. Burada hər cür dərman bitkilərinə, eləcə də milli adət ənənəmizdən qalan hər cür ərzaqlara rast gəlmək olur. Biz müəllim kollektivi olaraq bu tədbirə qatılaraq öz məhsullarımızı nümayiş elətdiririk. Bizim də kəndimizdə, Şahbuz rayonunda bitən bütün dərman bitkilərindən, o cümlədən biz bugünkü tədbirə gətirmişik bunlardan cacıqdır, çaşırdı, töv sarımsağıdır. Bunların hamısı dərman əhəmiyyətli bitkilərdir. Eləcə də evdə xanımların hazırladığı ev məhsullarımız, milli yeməklərimiz, ərişkəmizdir, yarmamızdır. Meyvə kompotlarımızdır, bugünkü tədbirimizə gətirmişik və bugünkü bu bayram tədbiri bizim bütün Azərbaycan xalqı üçün, bizim bütün millətimiz üçün, dövlətimiz üçün çox qürur verdi, çox fərəhləndirici bir tədbirdir. İstəyirik ki, bu cür tədbirlərimiz, bayram tədbirlərimiz daha çox olsun. Buranın təbiəti məni valeh etdi. Başı qarlı dağlar, gözəl çəmənlər. O yolu gəldikcə bata-bata çatana qədər gözəl meşələr. Yəni, həqiqətən nəqşi cahandır. Bu bizi çox sevindirir ki, bizim dövlətimizdə, ölkəmizdə belə gözəl yerlər var. Və çox təəssüf eləyirəm ki, indiyə kimi niyə gəlməmişəm. Ümid eləyirəm, bundan sonra daha çox gələm. Və çox gözəldir ki, hətta biz ziyarətə də gedəcəyik Əsab-ı Kəfə. Onun Naxçıvanda olmağı Quranda da adı olduğuna görə bizi çox sevindirir. Yəni, dövlətimizin qədimliyi bilinir, zənginliyi bilinir. Azərbaycanımızın gözəl diyarlardan birindən olduğu bildirilir. Və dünyanın gözü nəyəcə bugün Azərbaycandadır. Və ona görə də mən çox sevinirəm. Bir vətəndaşımı qürurlanıram. Sözün kimi bir qarlıdır ucadan alır. Üstünə bir yaraşıqdır yaşamalı. Bizimlə bir başlamışdır gözəl çağalı. Qurdum yuvam məskənim sən Azərbaycan. Ailə təsərrüfatçısıyam. Bu gün də burada bütün ailə təsərrüfatçıları ilə bir yerdə kətə bişirməyə gəlmişik. Kətəni hazırladığımız otlar, yəni bunlardan ibarətdir. Gicikcan, qırpbuğum, cincilim, cacıq və s. otlardan biz özümüz kətə hazırlayıb, bişirib gələn qonaqlara təqdim edirik. Biz həmin bu otları özümüzün gözəl füsunkar təbiətimizdən topluyuruq.
çok şefalı bitkilerdi. Ben özüm Ayrıns kəndindən bura katılmışam. Onunla beraber bütün rayonumuzun bütün kentlerinden burada aile təsarifatçılar vardı. Ben Məmmədova Dilarə, Yevlaqdan gelmişim. Duzdağa gelmişim, müalicə üçün. Təsadüfdən bura Batapada gelmişim. Burada çok güzel rəqslər var. Qəşəng kətələr, yeməklər pişirilir. Bütün baldır, her şey var burada, güzeldir. Hamı gəl burada dincələ bilər. Xalq yaradıcılığı günlərinin keçirilməsi Şahbuz rayonundan mütəmadi hal almışdır və bugün Batabat yaylağında keçirilir. Burada Şahbuz rayonu mədəniyyət şöbəsinin bütün kollektivləri iştirak edir və folklor kollektivləri də burada fəal çıxış edirlər. Bugün burada Şahbuz rayon mədəniyyət sarayının üç ayaq yallı qrupası, Badamlı kənd mədəniyyət evinin yallı qrupası, Odu folklor kollektivi, Keçili kənd mədəniyyət evinin Çöpüdü yallı qrupası, Köçəri yallı qrupası, Ayrıc kənd mədəniyyət evinin uşaqlardan ibarət söylə yallısını ifa edən yallı qrupları iştirak edirlər və bunlardan əlavə olaraq Şahbuz rayonunda mədəni şöbəsinin kollektivlərindən toxuculuqla məşğul olan kollektivlərimiz və eləcə də milli yeməklərimizi təbliği ilə bağlı olan Türkiyə kənd mədəniyyət evi, Sələsüz kənd qrupu, Kitiyoba kənd qruplarının kollektivləri iştirak edirlər. Bugün bütün kollektivlərin iştirakçısını burada Şahbuz rayon Mədəniyyət Sarayının Batabat Xalq Çalğı Ansamblı müşayiət edir. Babadan ağrı ilə məşğul olur. Buyurun, ballarımızı qablaşdırmışıq, çıxmışıq, həmişəki festivala gəlir şəhərə, bu evdə buradadır. Siftəmizi eləmişik, balımızı satmışıq, polenlərimiz var, polen satmışıq, ağrı çiçək deyirik, propolislərimiz var, satmışıq, satışa min-min dərdin dərmanıdır. Çıxmışıq, burada gəlirlər. Bakıdan gəlmişik, gəlib bu gözəlliyə düşmüşük təsadüfən. Gəlmişdik Əsab-ı Kəfi ziyarət eləməyə, Naxçıvanı ziyarət eləməyə. Bu gözəlliyi görüb, yəni Allahın yaratmış olduğu bu gözəllikləri görüb heyran olmuşuq. Nə gözəl, yəni yurdumuz var. Azərbaycanın bütün şeyləri gözəldir. Naxçıvan daha gözəldir. İnsanları qonaqpərvər. Yurdumuzun hər bir qarışı öz gözəlliyi ilə insanı heyran edir. Burada adət ənənələrimiz, etnografiyamız, yəni köklü olaraq özünün əksini tapır. Heyran olduq buna, çox şadıq. Böyük bir təəssüratla Bakıya qayıdacaq.
Azərbaycanımızın gözəl düşələrindən biri Naxçıvandır. Naxçıvan da gözəl düşələrindən bir bölgəmiz Şahbuz rayonudur. Şahbuz rayonunda ən gözəl yerlərindən biri və ayaqda deyərdim, birincisi Batabatdır. Yəni bunu mən deyirəm şifahi, amma siz canlı görürsünüz ki, həqiqətən də bura gözəl yerdir. Məsələn, bu gün, bu dəqiqə burada bir neçə fəsil görə bilərsiniz. Həm yaz fəslidir, həm qış fəslidir. Məsələn, bizdən 300 metr yuxarı baxsanız qar görərsiniz. Yəni bu da bunun, bölgənin, bu torpağın, bu yerin gözəlliyini göstərir. Bugün bu tədbirə biz çox sevinərək gəlmişik. Görürsünüz, balaca, böyük, hər kəs iştirak eləyir çox sevinç şəkildə. Yəni bizim üçün çox xoş bir gündür, qeyri-adi bir gündür. Sevinirik və arzumuz budur ki, gələn il, o bir il nə vaxtsa biz gedək bütün müəllimələrin arzusu da elə bilirəm. Şuşada qeyd edək bu günümüzü inşallah. Bizə də qismət olsun orada keçirdək. Və bu gün burada bizə İAŞ müəssisələrinin göstərdiyi xidmətdən çox məmunuq. Gəlib oturmuşuq burada. Onların bizə hədiyyə elədiyi neymətlərdən dadırıq. Fəxr eləyirik, elimizlə fəxr eləyirik, prezidentimizlə fəxr eləyirik, xalqımızla fəxr eləyirik. Bəlkə də bu 30 ildə birinci dəfədir ki, biz belə təmtərağla, həvəslə keçirdirik bu günü. Thank you.
Əsl bayram əhval ruhiyyəsi ilə qeyd olunan Xalq Yaradıcılığı günü bir daha göstərir ki, Muxtar Respublikada milli mənəvi dəyərlərə, Xalq Yaradıcılığının bütün sahələrinə yüksək qiymət verilir. Bu isə sözsüz ki, tarixi, mədəni və bədii irsə bağlılıqdan irəli gəlir.